Kürdəmirdə toyda müğənni döyülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, hadisə oktyabrın 12-sində rayonun Ərəb Qubalı kəndində baş verib. Kənddə keçirilən toy məclisində iki nəfərin xuliqanlıq səminində müğənnini və onun sürücüsünü döymələri barədə rayon polis şöbəsinə məlumat daxil olub. Əməli törətməkdə şübhəli bilinən kənd sakinləri Elşən Şirinov və Qaçay Şirinov müəyyən olunaraq saxlanılıblar. Faktla bağlı araşdırma aparılır.